Əziz izləyicilər, hərbi xəbərlərimizi ermənlər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. Azərbaycan ordusu Qubadlını işğaldan azad etməklə Laçın dəhlizinə nəzarəti gücləndirə bildi ki, bu da düşmənə sarsıcı zərbənin vurulması deməkdir. Xəzər TV xəbər verir ki, bunu hərbi ekspert Üzeyir Cəfərov Qubadlı rayonun strateji əhəmiyyətindən danışarkən bildirib. Ekspertin sözlərinə görə Artıq ordumuz Qarabağa aparan kommunikasiya xətlərinə nəzarət edə bilər ki, bu da düşmənin sonunun uzaqda olmadığını göstərir. Bu vadının işğaldan azad edilməsi Azərbaycan ordusunun Qarabağa aparan yollara daha yaxşı nəzarət etməsinə imkan verir. Bu barədə hərbi ekspert Üzeyir Cəfərov məlumat verib. Onun sözlərinə görə bu rayonun işğaldan azad edilməsi cəbhənin digər istiqamətlərində də sürətli irəlləyişi təmin edəcək. Çünki burdan Qarabağa aparan əsas yol Yəni Laçın dəhlizinə daha yaxından nəzarət etmək mümkündür. Hərbi ekspertin sözlərinə görə Azərbaycan ordusu Kəlbəcər rayonunun bir hissəsini işğaldan azad etməklə Qarabağa şimaldan gələn yolu nəzarətdə saxlaya bilər. Çünki düşmən əsas təminat yolu kimi Laçın kəlidornu istifadə edirdi. Azərbaycan Respublikasının minalardan təmizlənməsi üzrə Milli Agentliyinin məlumatına görə, Ermənistan bəldədə mülki şəxslərə qarşı smert raketindən istifadə edib. Halbuki mülki insanlara qarşı belə kasetli bombaların istifadəsi qadağandır. Son xəbər az xəbər verir ki, bunu Azərbaycan prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Haciyev Twitterdə yazıb. Hadisə nəticəsində 4 nəfər ölüb, 13 nəfər yaralanıb, o bildirib. Allah erməniyələrə nət eləsin. Yeni humanitar atəşkəs rejiminə riayət etməyən Ermənistan silahlı qüvvələrinin bölmələri oktyobrun 26-sı günü ərzində və 27-sinə keçən gecə cəphənin müxtəlif istiqamətlərində Azərbaycan ordusu bölmələrinin yerləşdiyi mövqeləri və cəfə boyu zonaya yaxın yaşayış məntəqələrimizə müxtəlif silahlardan atəş açdı. Bununla bağlı Müdafiə Nazirliyi məlumat yayıb. Döyüş əməliyyatları əsasən cəphənin Xocavənd, Füzuli və Qubadlı istiqamətlərində davam edir hücum etmək cəhdlərinin qarşısı alınan düşmən itki verərək geri oturdulub. Allah əskərlərimizi qorusun. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Azərbaycanın hərbi əməliyyatı müharibələr tarixində yerinə alacaq. Bunu Rusiyalı ekspert jurnalist Maksim Shevchenko öz Facebook səhifəsində yazıb. O, Azərbaycan ordusunun uğurlarından və Erməni qoşunları ilə silahlı toqquşmalarda qələbələrindən heyranlıq duyduğunu bildirir. Azərbaycan ordusu Laçına yaxınlaşır. Erməni ordusunun müqavimət göstərməsi demək olar ki, mümkün deyil. Bu hərbi əməliyyat müharibələr tarixində yerinə alacaq. Deyən Maksim Shevchenko bildirib. Allah əsgərlərimizi qorusun. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Yeni humanitar atəşkəs rejimlərindən riayət etməyən Ermənistan silahlı qüvvələrinin bölmələri oktyobrun 26-sı gün ərzində və 27-sinə keçən gecə cəphənin müxtəlif istiqamətlərində Azərbaycan ordusu bölmələrinin yerləşdiyi mövqeləri və cəphə boyu zonaya yaxın yaşayış məntəqələrimizi müxtəlif silahlardan atəşə tutub. Publika az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, döyüş əməliyyatları əsasən cəphənin Xocavənd, Füzuli və Qubadlı istiqamətlərində davam edir hücum etmək cəhdlərinin qarşısı alınan düşmən itki verərək geri oturdulub. Azərbaycan ordusunun keçirdiyi fəaliyyətlə nəticəsində Ermənistan silahlı qüvvələrinin 18-ci motor atıcı diviziyasının ön idarəetmə məntəqəsi məhv edilmişdi. Ölənlər arasında diviziyanın qərargah rəisi polkovnik Sergey Shakaryan da var. Allah əskərlərimizi qorusun. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Ermənistan Milli Təhlükəsizlik Xidmətinin sərhəd qoşunlarının 40-a yaxın hərbiçisi Azərbaycan Silahlı Qüvvələri tərəfindən məhv edilib. Publika az xəbər verir ki, Xidmətin direktor müavini Armen Avaziya münaqişə zonasında aktiv döyüş əməliyyatları zamanı sərhəd qoşunlarının itkiləri ilə bağlı statistik məlumatları təqdim edib. Milli Təhlükəsizlik Xidmətinin sərhəd qoşunlarının hərbi qulluqçuları döyüş əməliyyatlarına cəlb edilib. Onlardan 37 nəfər ölüb, 4 nəfər itkin düşüb. Digər 243 nəfər yaralanıb, Avasiyan bildirib. Allah lənət eləsin. Bəzi Amerikalılar İlham qardaşıma zəng edib, biz sizin yanınızda kimin dayandığını bilirik. Ərdoğan var, Türkiyə var. Lazım gəlsə sanksiya tətbiq edərik deyildilər. Publika az xəbər verir ki, bu sözləri Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğan Malatıyadakı çıxışında deyib. Ərdoğan bildirib, Qafqazda öz ərazilərini müdafiə edən Azərbaycanlı qardaşlarımızın yanında olduğumuz üçün günahlandırıldı. Sən kiminlə rəqs etdiyinin fərqində deyilsən. Sanksiyan nədirsə gecikmə et. Biz sizə F35 üçün atdım, atdıq. Pulunu ödədik, siz bizim F35-lərimizi vermədiniz. S400-ləri Rusiyaya geri göndərməyimizi istədiniz. Biz Qəbilə dövləti deyilik. Türkiyə, Türkiyə. Deyər Ərcep Tayip Ərdoğan bildirib. Növbəti danışıqlar oktyobrun 29-unda olacaq. Həmin gün Cenevrədə Minsk qrupunun həmsədrləri Azərbaycanın və Ermənistanın xarici işlər nazirləri ilə görüşəcək. Bu arada bir sıra ABŞ siyasətçisinin Ankaraya Azərbaycanı dəstəyi ilə əlaqədar sanksiya tətbiq etmə təhdidlərinə toxunan Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğan deyib ki, Türkiyə Azərbaycana dəstəyinə görə tətbiq edilə biləcək ABŞ sanksiyalarından qorxmur. O çıxışını belə yekunlaşdır. Ankara təziq Türkiyənin artan nüfuzunun nəticəsidir tezliklə Azərbaycanın xilas kər ordusu Laçını və Kəlbəcəri də işğaldan azad edər. Hədəfdə onlardır. Yolları açıq və aydın olsun. Allah əskərlərimizi qorusun. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. 1 ay ərzində demək olar ki, hər gün müsahibə verirəm. Hər dəfə sual verirlər ki, Türkiyənin F16-ları sizdə nə gəzir? Cavab verməkdən yorulmuşam. Pekiniz var, açın, baxın. Publika az xəbər verir ki, bunu Azərbaycan prezidenti İlham Əliyev xalqa müraciətində deyib. Baxın, F16-lar havadadır, ya yerdədir. Hər kəs bilir ki, təlimlər üçün gəlib və yerdədilər. Müharibə başlayanda qalıb. Türkiyə qardaşlarımız onları mənəvi dəstək üçün saxlayıb. Əgər bizə qarşı kənardan aqressiya olarsa, F16-ları görəcəklər deyə İlham Əliyev fırxulayıb. Yaşasın Azərbaycan xalqı, yaşasın Ali Baş Komandan.